Bugün ben size unikal trankvilizatör spitamin hakkında danışmak istiyorum. Spitaminin molekülası buspiron, heyecan ve teşviş bozuntularının muayenesinde FDA tarafından tespit edilmiştir. Spitaminin təyinatı için gösterişler. Təşviş bozuntuları. Generalize olunmuş təşviş bozuntusu, xroniki təşviş bozuntusu, yaşlılarda təşviş, eləcə də kəllə-beyin travmaları, emosional davranış pozuntuları, inkişaf pozuntuları olanlarda agresiya. Spitaminin büyük depresiyalarda eseri sinifindən olan antidepresantlarla əlavə istifadəsi. Büyük depresiya zamanı eserlerin təsirini gücləndirir. Qarışıq həyəcan və depresiya zamanı, eləcə də antidepresantların qəbulundan yaranan seksual disfunksiyalarda istifadə edilir. Nevroloji təcrübədə spitamin heriatrik depresiyalarda, ataksiyalarda və ajitasiya olunmuş demensiyalarda istifadə edilir. Bundan əlavə, alkoqoldan imtina zamanı istifadə edilə bilər. Alkoqol qəbul etmə ehtiyacı ilə əlaqəli həyəcanı indirir. Neyroleptiklərin təsirlərini azaldır. Əks göstərişlər, buspirona qarşı yüksək həssaslıq, epilepsiya, ağır böyrək və qaraciyər patologiyası, yuxu dərmanları, antipsixotik preparatlar və ya alkoqol istifadəsi zəminində baş verən kəskin intoksikasiya, MAO inhibitorları ilə eyni zamanda müalicə. Spitaminin böyüklər üçün dozalanması. Başlayırıq. 7,5 mg-dan peroz gündə 2 dəfə və ya 5 mg-dan peroz gündə 3 dəfə. Effektiv doza gündə 20-dən 30 mg-a dək. Maksimal doza gündə 60 mg. Terapevtik effekt tədricən inkişaf edir və müalicənin 1-ci və 2-ci həftəsində qeyd olunur. Spitaminin uşaqlar üçün dozalanması. Başlayırıq 5 mg peroz gündə 2 dəfə, effektiv doza gündə 10-dan 15 mg-a dək, maksimal doza gündə 30 mg.